ki bu zavod dağılandı 90-cı ilə qədər. Biz burada zavod ağır zavod olub, vredni zavod olub, sağlamımızı, canımızı, cavanlığımızı qoymuşuq burada. Ona görə bizə 50-lik pulu və müavinət artıq ayırıblar, zavod ayırıb. Dağılandan sonra başqa bir nəfər gəldi buranı götürdü özünə. At kimi, ASC Səhəndər Cəmiyyət açdı. Bəli, Cavit Haşimov. O gələndən sonra bizə dedi ki, keçin sosial müdafiə fonduna, sizin pulunuzu oradan verəcəklər. Bizim zavodun vəziyyəti ağırdır, işləyə bilmir, filan eləyə bilmir. Biz də bunun sözünə inandıq. Dedi ki, söhbətdə söz verdi. Nəsə, bu keçəndən sonra bütün uşaqlar hamısı o sosial müdafiə fonduna keçəndən sonra bizim pulları qaytarmadılar. Dedilər ki, yox, siz ancaq bir yerdən pul almalısınız. Bizim də pulumuzun elə bir, yəni mən 98 manat alırdım, başqalarda başqa cür müavinatlar da. 98 manat alırdım, onun 48 manatı burada qaldı, 50 manatın sosial müdafiə fondu verməli idi. O fonda, sosial müdafiə fonduna biz 50 manat alınıb, amma 48 manatı zavod vermədi. Tək mənkin yox, yəni burada yığışan uşaqların, ondan sonra başqa əllər var, onların pullarını vermədilər. Nərimanov rayon məhkəməsində şikayət elədik. Nərimanov rayon məhkəməsi qərar çıxartdı ki, bunların pulları verilməlidir. Zavod müdiriyyəti onunla qanı olmayıb, verdilər apelyasiya şikayəti. Apelyasiya şikayəti verəndən sonra təzən həm apelyasiya şikayətdə bizim xeyrimizə, bizim xeyrimizə deyənə qanun şəkildə qərar çıxartdı ki, bunların pulları verilməlidir. Yəni onunla qanı olmadılar, verdilər Ali Məhkəməyə. Ali Məhkəmə ilə qanı olmayıb, 2 il keçəndən sonra təzdən vermişdilər bizim işimizi icraya. İcradan gəldilər, zavoda baxdılar, zat keçirdilər, görüş keçirdilər, nə qayırdılar ki, sizin pullarınız veriləcək. Verilmədi. Təzdən verdilər Ali Məhkəməyə, Konstitusiya Məhkəməsinə. Konstitusiya Məhkəməsi yenə bizim xeyrimizə qərar çıxartdı, bunların pulları qaytarılmalıdır, verilməlidir. Bu vaxta qədər bizim pullarımızı qaytarmırlar, vermirlər. Hamısını eləyən bu Cavit Haşimovdur, bilmirəm valla bunun arxası kimə bağlıdır, nəticədə hansı nazirə, hansı məmura bağlıdır, biz onu ayrı deyilə bilmirik. Da yer qalmayıb getmək. Prezident aparatından belə, Nazirlər Kabinetindən belə, Ədliyyə Nazirindən belə, şəxsən 2 dəfə Ədliyyə Nazirinin qəbulunda olmuşuq. Söz veriblər, icra olunacaq, amma icra olunmur. Zavod bu dəqiqə müəssisənin zəqazı olmadığına görə, yəni sifarişlər olmadığına görə müdiriyyət o işlə məşğuldur. Metro tikinti işi dayandırıb, salamırıq. Müdür də bu dəqiqə hal-hazırda sifarişlərin tapılması üçün məşğuldur, gedib bu işlərlə məşğuldur. İmkan daxilində ödəmələr həll olunacaq, veriləcək. Özləri də bunu yaxşı bilirlər. Yəni, indi hamısına vəziyyəti bilirlər, pandemiyadır, zavod müəssisə işləmir. İşləmədiyi dövrdə də bu pulun ödənməsi hal-hazırda müəyyən miqdarda dayanır. Məlumatı müəllimin xətrini çox istəyirik, biz ona inanmırıq. Nəyə görə pandemiya dövrü 5 ay bundan başlayıb, 5 ay bundan qabaq başlayıb. Və indiyənə qədər 5 ildə, 6 ildə bunlar haradadırlar, söz verirlər, gedirlər, söz verirlər, gedirlər. Yox, ödənilirsə 5 min, 10 min. Yox, ödənilmir. Yox, icraya götürülür. Yox, ödənilmir. Kimdir harada? Biz 20 manat verir. Sənədləri təqdim edə bilərik, mühasibatlıqdadır. İcradan onlar özləri gedib bunu tələb edib götürməlidirlər. Biz pulu bunları şəxsən özlərinə ödəmirik. Məhkəmə qətnaması var, məhkəmə qətnaması əsasında da ödənilir icra şöbəsinə. İcra şöbəsi də bunların pulun buraxılmasını, yəni ödənməsini təmin etməlidir. Yəni geçsinlər, yoxlasınlar. Həmin mənim dediyim summa icra şöbəsinin şotunda var. 15 minə yaxın pul ödənilir. 10 minə. 2 nəfərə 10 minə. Almısınız onu. Yox, o yaxın qoyan yox. Yox, o icra şöbəsinə deyir. Hədə yox. Nazirlər xəbəri zəifdir. Azərbaycanda zəifdir. İşləmir. Mən